Payız mövsümü ilə əlaqədar olaraq irili xırdalı xırdabuynuzlu heyvanlarda dabaq və qarayara xəstəliyinə qarşı peyvəndləmə işlərinə başlanılıb. Bu barədə Aqrar Xidmətlər Agentliyinin sədri Mavini Bayandur Rızayev ATV Səhra açıqlamasında bildirib. Qurum rəsmisi qeyd edib ki, qarayara xəstəliyinə qarşı peyvəndləmə işləri cavan heyvanlarda aparılır. Peyvəndlərin immunitet saxlama qabiliyyəti bəzilərində 6 ay, digərində isə 1 illik olur. Dabaq xəstəliyinə qarşı iri boynuzlu heyvanlarda 2 milyon 600 min başa qədər, xırda boynuzlu heyvanlarda isə 8 milyondan artıq heyvanda dabaq xəstəliyinə qarşı profilaktik peyvəndləmə işləri aparılacaqdır. Qarayara xəstəliyinə də eyni sayda aparılır. Tək dırnaqlı heyvanlarda təxminən 96 min baş atda və uzunqulaqda aparılır bu tədbirlər və eyni zamanda 250 min baş sahibli itdə peyvəndləmə işləri həyata keçirilir.